Əgər sağ qalsaq, 30 il sonra rastlaşsaq, sənin üzündə illərin lal xatirəsi, mənim üzümdə də buna bənzər bir şey olacaq. İki beli bükük qoca, söykənib ağaca, illərin uzaqlığındakı gəncliyinə boylanacaqlar. Damarları çıxmış əllərimiz iki hörümçək kimi qovuşacaq. Çırpınacağıq qocalığın torunda. Əllərimiz ayıracaq iki yoğun hörümçək kimi. Yanımızdan çiçək kimi qızlar, çınar boylu cavanlar keçəcək. Sən məni axtaracaqsan, mən də səni axtaracam onların arasından. İşığa tutmaq istəyəcəyik bu vədəli qaranlığımızı. Sən mənim üzümdə, mən sənin gözündə görəcəyəm qat kəsmiş cavanlığımı.